İran'da tragikomik hadise baş verib. Belə ki, İran İslam İnqilabi Keşikçiləri Korpusu yanvarın 10-undan etibarən başlayan Böyük Peyğəmbər 18 adlı geniş miqyaslı təlimlər zamanı Çahbahar Liman şəhəri ərazisindəki zavoda zərbələr endirib. Hadisə təşkilatın hava hücumundan müdafiə sistemlərinin sınaqları zamanı baş verib. İranlı blogerlər bir neçə raketin hədəflərdən yayınaraq zavoda düşməsini əks etdirən görüntüləri sosial şəbəkələrdə paylaşıblar. İlkin məlumata görə səhvən endirilən zərbə nəticəsində neft-kimya zavoduna ziyan dəyib. Məsələ ilə bağlı Sepah hələ ki rəsmi açıqlama verib. Evet, evet.